Ac qalmaq, sonra bayram eləmək bu nə deməkdir? Yaxşı, bunu gözəl bir o Mirzə Fətəli Axundov demiş, gözəl bir nağılları uyduran xalqın bu əməllərini hamı, bütün müsəlman dünyası yəni bunu qəbul edib və bəlkə də belə olmamalı idi. İndi bunu biraz başqa cürə deməli. Bu bir cəzaymış ac qalmaq. Yəni ərəblərə bunu Tanrı cəza kimi verib. Amma o demək deyil ki, yazıblar. Yazanda da insana ağıl da verir. Tabii gör elə, bu oxuyanda müqəddəs kitabı oxuyursan, bir gör elə sənə aid olan bir şey var orada. Bu müsəlman üçün yazılıb. O demək deyil ki, ağıllı adamsan artıq. Bunu ümumiləşdiriblər. Amma orada yazıblar ki, heyvanlar üçün. Yəni bu insan heyvansa, adam olmursa ona aiddir. Axı bunu biri yeyəndə o biri ac olubdur da, ona verməyib. Belə şeylərdən əmələ gəlib. Özlərini apara bilməyiblər. İşləməyiblər. Yeyib yatıblar. Görürsünüz ərəbləri. O bir 10 il qabaq burada gəlirdilər. 2 metr, bədənləri belə kvadrat. Bilmirsən arxadan nədir, divardır gedir. Yəni bunlar işləmirlər. Yeyib atırlar ora, eynək gözlərini. Bu bir cəza verilib ki, bunları bəlkə bu yolla bunlara yeməkdə bir ac qalsın. Ancaq bunu düzgün başa düşmür. Ac qalan adam istəyir təmizlənsin, istəyir, yəni onu bilsin ki, ətrafdakının vəziyyətini, toxun acıdan xəbəri olsun. Yəni, görün, bunun əgər düşüncədə varsa, ehtiyac yoxdur, əgər sənə veribsə Tanrı, veribsə onu biləcəksən. Yoxsa belə 15 saat, qardaş, ac qalır. Görün, nə cəzadır. 15 saat ac qalır, 10 saat yüklüyür. Mən ac qalmağa bir həftə özümü cəzalandırdım belə. Yəni cəza necə? Bir otağa girdim və salam, televiziya, o yan bu yan yoxdur. Kitab və uzandım. Kitab da oxuya bilməm, gözlərim ağrır. 350 qram qara çörək və yarım litr su 3 yerə böldüm. 24 saatda deməli, axşam, səhər, günüz elə bil ki, 100 qram çörək, 150 qram suda belə. 350 qram qara çörək və su, yarım litr su bir günə. 7 gün mən hiss elədim ki, işləmək olmazdı, işləyə bilməzdim, gücüm yoxdur. Onu qara çörəyi qatıram. Elə bildim ki, bu əskərlikdəyəm, ya hardasa bir cəzadır, veriblər də. Keçirtdim özümdə sınaq. Bildim ki, bu təmizləmək, hər şey necə olar. İndi bunlar işləyən adamdır. Deyirəm ki, sənə olmaz da, başı gicələnir, yıxılır. Tanrının yolunda, Tanrı deməyib, işə ged, yıxıl bilən mənə görə. Sən işləyirsən, dərs danışırsan, daşı qoyursan, hörürsən, süpürürsən, təmizliyə baxırsan, məsəl üçün, yazı yazırsan, nəsə icad edirsən, axır sənin beynin işləməlidir, o ona aid deyil. Ürəyi bulanır, deyirəm, gedib 10 saat sən şey danışacaqsan, sənin ac qalmaq olmaz da. Yox, eşitmirlər ki, yıxılır. Bunu da qəsdən mollalar demirlər. Yəni, dünyada bunu bir müsəlman demiş ki, görün nədir? Nəfs saxlayanmır. Küçədə gedir müsəlman ölkəsində. Kimsə indi çörək yiyib, tutub onu döyürlər. Niyə döyürsən? Kişi niyə döyür? Mən acam, mənim gözümün qabağında get, yer ginə, nə yersən elə. Kef elə ginə. Əgər mən insanam, heyvan dəyilimsə, mənim nəvi kimi. Nəfsi saxlayanmırsa, sən deyil, nə kişi, nə müsəlman. Bu bir. Ayıbdır, gör nələr, nə ilə məşğuldurlar. Yaponiyada oruç tutmur. Nə bilim, Koreyada, Cənubi Koreyasıdır.
nə bilim, hansısa ölkələrdə görürsünüz, oruçsun, nə bilim, namaz qılsın, nəylə məşğul. Yapona bax, nə məscidə gir, nə kilsəyə gir, yapon görün, düşüncəsinə baxın. Məsəl üçün, xristianları deyirəm, deyir postdur da bizdə. Deyirəm, baxın, ət yeyirsən. Yox, bu ət deyil, deyir, ördək əti yeyirəm. Bugün donuz əti yemək olmaz. Ay kişi. Belə bunların deyib, Tanrı deyib ki, bugün ət yemək olmaz da, deyək ki, post günü balıq əti yeməlisən. Bu da oldu onların ac qalmağı şeyləri. Görürsünüz necə sarıyıblar. Bizimki demir ki, işləyən adama olmaz, ürəyi bulanır, işləyir, fəhləlikdir, 15 saat işləyir, bu necə ac qalır? Sonra o hələ gedib 15 saat ac qalır, gəlir 10 saatı doldurur yağlı plovdan. Saat 5-də durur, yemək yeyir, saat 6-da işə getməlidir. İndi gedir yatır 5-də yüklü, gedir 6-da deməli durub işə getməlidir. Başı bulanır, əsəbli. İnsan yatmayan gedir işə. Bu deyiblər ki, işləməyən adam üçün, özünü apara bilməyən, mədəniyyətsiz adam üçün deyiblər. Mədəni ağıllı adam üçün ağıllı adam bilmir. Yeməyi necə yesin? Ay kişi, sonra da dururlar, bayram edirlər. Yığışırlar, bayram edirlər. Nə bilim ona. Adam oldunuz, nəsə bir dəyişiklik oldu. O da mən yenə də deyirəm da, mən insanlara o cəza verilir. Bu cəzadır. Siz onu necə, bu Türkiyə mən deyirəm, amma başqasına yox. Başqa millətlərin özləri bilər. Türkiyə deyirəm, sən necə özüyə onu sıxışdırırsan ki, axır sənə Tanrı ağıl verib, hər şey verib da. Bütün biliyi də, mədəniyyəti də, o qanun qaydanı da, hər şey, sən gedib ərəbə niyə baxırsan? Ərəb səndən öyrənməkdən. Bütün Avropa, bəzi Avropalılar baxır türklərdən deyir, götürmək lazımdır. Bunların bu düşüncəsini. Amma özləri gedib ərəbin şeydir. Cəmaət türkdən öyrənir Avropa. Türk də gedib ərəbə baxır, farsa baxır, neyini. Mən onun bu bayramların tərəfdarı deyəndə ki, ona qarşı çıxmıram. Bayram deyirsiniz. Ancaq bunu Türk, yenə də deyirəm, bir ağıllısı çıxıb demədi ki, işləyən adamlara olmaz. İşləyən adamlar ümumiyyətlə məcbur deyil bunu. Sən Tanrı yolunda işləyib yaradırsan. Nə günah iş görsən, mən hamıya deyirəm, günah iş görmüsən ki, sən özünü cəza verirsən. Bu ərəb millətinə cəza verib bu Tanrı. Bu cəzadır bir. Bunu axı siz gətirib görün, nə ilə məşğul olsunuz. Ay kişi, bu yenə də deyirəm, bu yaxşı şeydir, amma bunu sən bir həftə tut da bu Tanrı səndən inciyəcək. Heç olmasa bunu bir həftə ilə, 30 gün nədir axı? Bunun nə mənası var? Sonra da yığışıb bayram eləmək nədir? Nə qoyursunuz? Bunlar nəyiniz düzəlibdir? 1000 ildir bunu eləyirsin, nəyiniz düzəlib? Nə ilə qabağa getmirsən? Nə ilə nümunə olmuşsan? Nəyi göstərmirsən? Nəyi sübut eləmirsən? Adət-ənənə mən bu deyil, bu adət-ənənə deyil. Bu başqa bir şeydir, bunu başa düşmürsünüz. Bunu yenə də deyirəm, bu bir cəzadır, bunu Tanrı veribdir onlara. Amma sizsə görün nəyə çevirmisiniz. Bu qədər.